Xiyar toxumları bu cür çıxıb, amma çoxdur. Bir çonada 2 dənə, 3 dənə saxlamaq məsləhət görürəm. Məsələn, ən yaxşıları budur, budur. Məsələn, orada baxın, bu çox kiçikdir. Bunu qırıb atırıq. Bu da yaxşıdır. Sadəcə biraz zaman verə bilərsiniz ki, hansı daha yaxşıdır. Amma görürük ki, burada ən pis budur. Bunu çıxardırıq. Və geridə qalan 3 dənəsi daha yaxşı inkişaf edəcək, sıxlıq az olacaq, ümumi şey və yaxud milli düyü xəstəliyi daha aşağı olacaq. Sağ olun, var olun.